Həmçinin qızılın qiyməti və iqtisadi proqnozlar haqqında danışsaq, insanlar tez-tez qızıl 10.000 manata çatacaq kimi xəbərlərə inanır. Amma iqtisadiyyat sadəcə bir rəqəmlərdən ibarət deyil, çox qatlıdır. Burada mərkəzi bank siyasəti böyük rol oynayır. Yəni banklar pul təklifi və faiz dərəcələrini tənzimləyərək bazarın davranışına təsir edir. Qızılın qiyməti yalnız xəbər başlıqlarına görə deyil, həm iqtisadi qərarlara, həmçinin bazarın reallığına görə formalaşır. Həmçinin qızıl və gümüşün qiymətləri sırf nə ilə bağlıdır desək, qızıl və gümüş kimi qiymətli metalların qiyməti dünya iqtisadiyyatı və faiz dərəcələri ilə sıx bağlıdır. Bəzən insanlar yalnız böyük rəqəmlərə diqqət yetirirlər, amma bazar çox mürəkkəbdir. Burada spekulativ alqoritmlər də rol oynayır. Yəni avtomatlaşdırılmış proqramlar bazarda alqı-satqını çox sürətlə həyata keçirərək qiymətləri ani şəkildə dəyişə bilir. Bu səbəbdən qiymətlərin hərəkətini düzgün anlamaq üçün yalnız rəqəmlərə baxmaq kifayət deyil. Həmçinin qızılın yüksək şəkildə qiymətlərinin yayılması sadəcə diqqət çəkmək üçün bir məlumatdır. Ona görə hər xəbərə dərhal inanmaq olmaz. Analitik yanaşma tətbiq etmək vacibdir. Bu məlumatları statistik təhlil və iqtisadi modellərlə yoxlamaq deməkdir. Burada metodik yanaşma, yəni sistematik və təkrarlana bilən addımlarla məlumatın doğruluğunu sınamaq investisiya qərarlarını daha etibarlı edir. Həmçinin qlobal maliyyə bazarına geosiyasi riskin təsirindən danışsaq, bildiyimiz kimi siyasi gərginlik, xüsusilə böyük güclərin münasibətləri bazarda investor davranışını dəyişə bilir. ABŞ-İran münasibətlərində yaranan qeyri-müəyyənlik bazarda risk algısını artırır və investorlarda qorxunu gücləndirir. Bu kimi hallarda investorlar təhlükəsiz sərmayələrə, xüsusilə altına üst tutur. Bu nümunə bazarda geosiyasi riskin necə qiymətlərlə təsir etdiyini göstərir. Son günlərdə Trump faktorunun maliyyə bazarına necə təsir etdiyinə diqqət yetirsək, politik qərarlar, bəyanatlar investorlarda gələcək gözləntilər yaradır. Məsələn, ABŞ administrasiyasının İranla bağlı siyasəti bazarda risk dərəcələrini dəyişə bilir. Bu vəziyyət investorları daha da ehtiyatlı olmağa sövq edir və onlar öz sərmayələrini daha stabil aktivlərə yönəldirlər. Bazar iştirakçılarının risk götürmək istəyi isə risk meyli ilə ifadə olunur. Altın bazarındakı dəyişiklikləri müzakirə etsək, diqqətlə görərək ki, geosiyasi gərginlik zamanı ən çox soruşulan sual budur. Altının qiyməti niyə qalxır? Mənbələr göstərir ki, geosiyasi risk artdıqca investorlar təhlükəsiz liman kimi qəbul edilən aktivlərə, xüsusən də altına yönəlir. Bu sadəcə statistik davranış deyil, bazarda böyük miqyasda tələbat artımı ilə bağlıdır. Bazarın bu reaksiyası elmi dildə təhlükəsiz liman effekti kimi adlanır. İran faktorunun maliyyə bazarına təsirinə diqqət yetirsək, son günlərdə görərik ki, İranın rolu bazarlarda, İran-ABŞ münasibətlərindəki gərginlik neft bazarına təsir göstərmək ehtimalı ilə yanaşı digər maliyyə aktivlərinə də təsir edir. Enerji qiymətlərindəki dəyişikliklər, inflyasiya gözləntiləri və etibarlı sərmayə axtarışı investorları alternativ aktivlərə yönəldə bilir. Fərqli aktivlərin qiyməti hərəkətlərinin əlaqəsi isə bazarda korrelyasiya kimi ifadə olunur. Son günlərdə investor davranışlarında və bazar strukturunda əsas dəyişikliklərin olmasının əsas səbəbi nədir desək, geosiyasi risk, politik qərarlar, iqtisadi təsirlər və bazar reaksiyaları bir yerdə investor davranışını və bazar strukturlarını dəyişdirir. Biz bunu qlobal maliyyə sistemində müşahidə edirik və bu dəyişikliklər aktiv qiymətlərin də öz əksini tapır. Xüsusilə də altın kimi aktivlərdə. Bazar qiymətlərinin nə qədər və necə dəyişdiyi isə volatilliklə ölçülür. Bazarda qızıl və gümüşün əlaqələrini təhlil etsək, orada aydın şəkildə görərik ki, altın və gümüş bazarda eyni anda hərəkət edir. Çox insanlar bazara baxanda yalnız qiymətlərin qalxıb düşdüyünü görür, amma əslində altın və gümüş arasında güclü bir əlaqə mövcuddur. Əgər altın qiymətində artım görsək, investorlar tez-tez gümüşə də sərmayə yatırırlar. Bu yalnız investor davranışları ilə bağlı deyil, həmçinin qlobal maliyyə bazarları, risk səviyyəsi, inflyasiya və valyuta dəyişiklikləri bu iki metalı həmişə bir-birinə bağlayır. Əslində altın və gümüşün qiymətləri arasındakı bu əlaqəyə korrelyasiya deyirik. Korrelyasiya sadə dildə iki maliyyə aktivinin bir-birinə necə bağlı olduğunu göstərir. Və burada altın ilə gümüşün qiymətləri çox yüksək bağlılıq
göstərir. İnvestor davranışına və psixologiyaya nəzər yetirsək, biz bazarda bugünkü gün risk artanda altına axın olur və bu axın çox vaxt gümüşü də hərəkətə gətirir. Psixoloji faktor çox önəmlidir. Çünki çox investorlar altın və gümüşü birlikdə təhlükəsiz sərmayə kimi görürlər. Bu səbəbdən bazarda hər iki metalın qiymətləri bir-birinə uyğun şəkildə hərəkət edir. Belə kütləvi davranışı izah etmək üçün elmi dildə bazar psixologiyası terminində nəzər yetirsək, bununla bağlı biz daha geniş, tam video vermişik. Orada ətraflı məlumat ala bilərsiniz. Dünyada cari iqtisadi vəziyyətdən və müharibənin rolundan danışaq. Bugünkü qlobal iqtisadiyyat çox həssas bir dövrdən keçir. Müharibələr və geosiyasi gərginliklər investorların davranışına birbaşa təsir edir. İnsanlar birja qiymətlərinə baxanda yalnız qalxıb düşməni görür. Amma arxasında çox mürəkkəb səbəblər dayanır. Enerji qiymətləri, neft və qaz bazarı, inflyasiya, faiz dərəcələri bir-biri ilə sıx bağlıdır. Müharibə riskləri investorları qorxuda bilər və təhlükəsiz liman axtarışına yönəldir. Bu da birja bazarlarında dalğalanmalara səbəb olur. Belə şəraitdə yatırım edərkən hər kəs riskləri yaxşı qiymətləndirilməli və panikaya qapanmamalıdır. Nəticə olaraq qeyri-müəyyən dövrdə strateji düşünmək və riskləri idarə etmək çox vacibdir. Birja qeyri-müəyyənliyi ölçmək üçün istifadə olunan risk modelləri investorların portfel strategiyası daha ağıllı qurmasına imkan verir. Son günlərdə qızıl və digər qiymətli metalların davranışlarına diqqət yetirsək, bugün biz altın və digər qiymətli metalların birjada davranışını müzakirə etsək, qeyri-müəyyənlik və müharibə fonunda altın ənənəvi olaraq təhlükəsiz liman hesab olunur. Amma bazar hərəkətləri bəzən bunun əksini göstərə bilir. Altının qiyməti həm fiziki, həm birja qiyməti ilə ölçülür. Bu qiymət fərqi, makasa diqqət, investorlar üçün vacib göstəricidir. Qısa müddətli dalğalanmalar olsa da, uzun müddətli investorlar bazardakı dəyişiklikləri öz xeyrinə çevirə bilərlər. Altın birjasında hərəkətləri izləmək və düzgün strateji qərar vermək bu günlərdə çox vacibdir. Altın və digər qiymətli metalların birjada qiymət hərəkətlərini izləmək sadəcə alış-satış deyil, həm də bazarın sağlamlığının göstərən göstəricisidir. Birja və investisiya strategiyalarına baxsaq, birja həmişə dəyişkən olub, amma müharibə və risk faktorları bu dalğalanmaları daha da gücləndirir. Qiymətlər sürətlə qalxıb düşə bilir. Bu isə panika satışı riskini artırır. Birja indeksləri və faiz dərəcələri investorların qərarlarını birbaşa təsir edir. Bu şəraitdə strateji düşünmək vacibdir. Diversifikasiya edilmiş portfel riskləri azaldır. Uzun müddətli perspektivdə isə daha sabit qazanc təmin edir. Hər kəs qısa müddətli dalğalanmalara çox əhəmiyyət verməlidir. Buradan da belə bir nəticəyə gələ bilərik ki, panikaya qapılmaq əvəzinə ağıllı, planlı qərarlar verilməlidir. Birjada riskin idarəsi yalnız qiymətlərə baxmaq deyil, həm də aktivlərin portfel içində necə tarazlandığını izləməkdir. Pul bazarları və milli valyutanın rolundan danışsaq, dünya iqtisadiyyatında milli valyutanın vəziyyəti çox önəmlidir. Dollar, avro və digər əsas valyutalar birjada qeyri-müəyyənlik yarandıqda güclənə bilir. Faiz dərəcələri isə həmişə şirkətlərə, həm də fərdi investorların kredit xərclərinə təsir edir. Pul siyasəti, yəni mərkəzi bankların qərarları birja dalğalanmalarını yumşalda bilər və ya şiddətləndirə bilər. Bu səbəbdən valyuta riskini idarə etmək çox vacibdir. İnsanlar portfellərini qorumaq üçün müxtəlif strateji tətbiq edir. Buradan belə nəticəyə gələ bilərik ki, milli valyutaları izləmək və düzgün qoruma üsullarını seçmək investorlar üçün vacib bacarıqdır. Valyuta riskinə diqqət yetirmək birjada qəfil dəyişikliklərə qarşı hazırlıqlı olmaq deməkdir. Sülh perspektivləri və iqtisadi təsirlərdən danışsaq, müharibə bitsə birjalarda ciddi dəyişikliklər baş verə bilər. Sülh perspektivi investorların qərarlarına birbaşa təsir edir. İnsanlar risk aktivlərinə yönələ bilər. Qiymətli metalların qiymətləri isə sabitləşə bilər. Birjada sabitlik artdıqca məsələ investisiya inamı yüksəlir və iqtisadiyyat ümumi mənada daha da güclənir. Uzun müddətli perspektivdə sülh və sabitlik həm investorlar, həm də şirkətlər üçün müsbət nəticələr verir. Biz də buradan belə bir nəticəyə gələ bilərik ki, sülh və stabillik iqtisadi inkişaf üçün çox önəmlidir. Sülh və sabitlik birjada investorların gəlir gözləntilərinin daha real, balanslı dəyərlərə uyğunlaşdırılmasına imkan verir deyə bilərik.